Ben kalanlarım kalıp ortakta böyle iş olur. Günde yanır, günde yanır, günde yanır. Böyle iş olur. Bu nedir? Böyle ay bana. Fukarlara gelsin. Öbürsü de gelip deyir ki şeydi. Girende bilmirdi hız yanacak. Kim deyir onu? Vezfede olanlar. Ben deyeceğim direneceğim yüzüne. Sen çek et fukarlara işin yoktu. Salam değerli izleyiciler, burası Sumqayıt şəhəri 15-ci məhəllə 85 sahili yataqxanadır. Birinci mərtəbəsində şit partlayıbdır burada. Baxın, yanığın baş veribdir. Sağ olsunlar, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gəliblər. Qəzanın qarşısını almaq üçün sağ olsunlar, var olsunlar. Bərbat halında, bərbat vəziyyətində olan yataqxanadır. Bax, belə bir vəziyyətdədir bura. Bura sanki unudulmuş Sumqayıt şəhəri icra başçısı və icra hakimiyyəti tərəfindən sakinlərin də burada, çox sayılı sakinlərin də burada yaşadığı 85 sahili yataqxanadır. Bizlər də burada yaşayırıq. Sumqayıt şəhərin icra başçısı bu problemi həll etmək istəmir yəqin ki. Bu ofisdir, bu yataqxana uçmaq üzrədir həm də. Dəyərli izləyicilər, dəfələrlə paylaşım etmişəm. Amma aidiyyəti olan qurumlar tərəfindən, Sumqayıt şəhəri icra başçısı və icra hakimiyyəti tərəfindən heç bir reaksiya bildirilməyibdir. Baxın, bura düşünmüyün ki, Mazambikdir. Bura Sumqayıt şəhəri və Sumqayıt şəhərinin mərkəzidir, dəyərli izləyicilər. Baxın, bura düz Sumqayıt şəhərinin mərkəzidir, dəyərli izləyicilər. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da sağ olsunlar, doğrudan da çevişli nümayiş etdirdilər. Gəlib bu yanığının, bu partlaşın qarşısını almaq üçün işlər gördülər. Dəyərli izləyicilər, bura tibbi personal da gəlibdir. Buradan Zakir Fərəcova sual verirəm. Sumqayıtın, prezidentin vətəndaş məmnuniyyətindən ibarət olan siyasətini vecinə almayan Sumqayıtın icra başına sual verirəm. Xəbəriniz yoxdurmuş ki, bax bu əhali bizlər burada nə vəziyyətdə yaşayırıq. Sumqayıtın icra başçı Zakir Fərəcov ən yaxşı gəlsin bura. Gəlməlidir bura, vətəndaşlara baş çəkməlidir. Yəni rahat kabinetdə oturmağın nə vaxta qədər oturmaq olar? Vətəndaşıq biz, hamımız vətəndaşıq. Vətəndaşların məmnuniyyəti üçün də işlər görülməli idi. Çoxdan görülməli idi. Artıq neçə illərdir. Bax, beləncə qəzalı yataqxanada yaşayırlar vətəndaşlar. Bizlər də burada yaşayırıq. Deməli, bax, tüstü də içərdən gəlir tüstü. Bura şəhərin mərkəzidir. Baxın, dəyərli izləyicilər. Şəhərin mərkəzi görün, nə haldadır. Görün, şəhərin mərkəzi nə haldadır. Baxın, deyə baba. Şəhərin mərkəzi nə haldadır. Çəkəcəm, narahat olmayın. Çəkəcəm. Tibbi personalı gəlib bura. Bura Sumqayıt şəhəri, dəyərli izləyicilər. Baxın, əhali belə vəziyyətdə yaşayır. Polislərimiz də gəliblər. Astuş TV. Polislərimiz də sağ olsunlar, tibbi personal da sağ olsunlar, Sumqayıt şəhəri Səhiyyə şöbəsi də gəlibdir, Fövqəladə Hallar Nazirliyinin işçiləri də gəliblər, sağ olsunlar, operativ olaraq işləyirlər, iş görürlər. Yanğının söndürülməsi üçün də işlər apardılar. Xatırladıram ki, dəyərli izləyicilər, burası Sumqayıt şəhərinin tam mərkəzidir. Bəyənin, paylaşın. Yataqxananın içində daxil olur dəyərli izləyicilər. Tüstü basıb hər yeri.
təmsil edir. Amma çəkəcəyik. Yanaşdı, çəkəcək də, rüzgəcək də, baxın. Pilləkənin altı, bax, belə bir vəziyyətdir. Baxın, şit yanır. Hələ də tüstülənir şit. Yanıb, bitib artıq. Əhali burada acınacaqlı vəziyyətdə yaşayır. Bax, bizlər də burada yaşayırıq, belə bir vəziyyətdə, acınacaqlı vəziyyətdə. Tüstü duman burada, hər yerdə. Sumqayıtın icra başçısı və bura baxan Sumqayıtın deputatı Tahir Mikili bir dəfə də olsun bura gəlib baş çəkməyiblər. Baxın, dəyərli izləyicilər. Biabuslıq. Gündə yanır, gündə yanır, gündə yanır. Belə iş olar. Bu nədir belə ay bala? Bu nədir belə belə haqqı hesab olar? Uşaq böyük qalıb əsir yesir. 5 dən aşağı alışdı uşaq içəri dalışıb yanacaq axı. Yuxarılara gəlsin. O birisi də gəlib deyir ki, şeydir. Girəndə bilmirdiniz yanacaq. Kim deyir onu? Vəzifədə olanlar. Mən deyəcəm dirənəcəm üzünə. Sən çək et yuxarılara, işin yoxdur. Belə iş olar, ha? Gündə gündə uşaqlar əsir gəlsin, 4-dən 4-5-ə, 5-dən 4-5-ə. Bu nə qanundur bir, ha?